Hörmətli vergi ödəyicilər, nəzərinizə çatdırırıq ki, 20 iyul 2023-cü il tarixi 2023-cü ilin 2-ci rübü üzrə sadələşdirilmiş vergi bəyannaməsi, xüsusi notariuslar üzrə gəlir vergisi bəyannaməsi və muzlu işlərə qədər ödəmə mənbəyində tutulmalar üzrə vahid bəyannamənin təqdim edilməsinin son günüdür. Həmçinin, qeyd olunan tarixdən gec olmayaraq, 2023-cü ilin iyun ayı üzrə İdman mərci oyunları, lotereyalar, habelə digər yarışlar və müsabiqələr üzrə gəlir vergisi, əlavə dəyər vergisi, aksizlər, yol vergisi, mədən vergisi, daşınmaz əmlakın təqdim edilməsi üzrə sadələşdirilmiş vergi, pul vəsaitlərinin nağd qaydada çıxarılması üzrə sadələşdirilmiş vergi, sığorta müqaviləsinə vaxtından əvvəl xitam verildikdə ödəmə mənbəyində tutulan vergi bəyannamələri də vergi orqanına təqdim olunmalıdır. Xatırladırıq ki, hesabat dövrü üzrə vergi tutulan və ya vergidən azad edilən əməliyyatlar aparan, vergi tutma obyektləri olan vergi ödəyicisi tərəfindən vergi hesabatının müəyyən edilən müddətdə təqdim edilməməsinə görə 40 manat məbləğində maliyyə sanksiyası tətbiq edilir.